Salam əziz izləyicilər. Bugün 18.00-da başlayacak Manchester United Crystal Palace oyunu İctimai TV'den canlı yayınlanacak. Manchester United Arsenal üzerinde qələbədən sonra turnir cədvəlinin 7. sırasında qərarlaşır. Crystal Palace ise hal-hazırda turnir cədvəlində 11. sırada yerdədir. Baxın, gördüğünüz gibi Manchester United 7. sırada, Crystal Palace ise 11. sırada qərarlaşır. Manchester United heyətində gəlin baxaq görüm zədəllər siyahısında kimler var? Bəli, Manchester United'ın zədəlilər sırasında heyətində Paul Pogba, Edin Cavani, Varane, Şav zədəlilər arasındadır. Crystal Palace'da isə Ferguson, Ward, Anderson, MacArthur zədəlilər siyasındadır. Komandalar arasında başlayacak son 5 oyunun 3-3'ündə Manchester United, 1-də Crystal Palace qələbə qazanır. Bu oyunda isə qalib müəyyənləşməyib. Bir oyunda isə qalib müəyyənləşməyib. Manchester United son oyunlarda çətin rəqiblərinin qarşısında uğurlu nəticə qazandı. Crystal Palace isə son oyunlarda heç də yaxşı nəticə göstərməyib. İndi isə canlı oyuna hardan baxa bilərsiniz? İctimai TV-yə canlı olaraq fikirlaz.com saytından baxa bilərsiniz. Saytın linkini, kanalın linkini canlı olaraq hardan baxa bilərsiniz? Kanalın linkini videomuzun altında yerləşdirəcəyik. Oradan klik edərək oyunlara siz canlı olaraq baxa bilərsiniz. Manchester United Crystal Palace oyunu qaçırmaq istəmirsinizsə, videonun altındakı linkə klikləyin. Oradan canlı olaraq oyuna baxa biləcəksiniz. Xahiş edirəm, kanalımıza abunə olmayı və bəyənməyi unutmayın ki, daha çox belə videolardan faydalansın. Daha çox insan futbolları qaçırmasın.